Bugün Azərbaycanda, dostlar, açıq mübarizənin tamamilaşdırılmasının tərəfdarıyam. Niyə? Bugün Azərbaycan hökuməti, yəni quldurlar, İlham Əliyevin bandası artıq bilir ki, geriyə yol yoxdur. Bir addım da geriyə çəkilmək olmaz və bir balaca, hətta Facebook-da və yaxud da sosial şəbəkələrin istənilən bir yerində tənqidi bir fikir yazmaq, bir fikir, həmən adamı çağırırlar polis idarəsində ya cəzalandırırlar ya da nəsə bir yola gəlməyəndə də bir nəşədən filandan atıb həbs edirlər. Ona görə də mən düşünürəm ki, bu hakimiyyət terrorist hakimiyyətdir. Bu hakimiyyət deyil dostlar. Bunlar, baxın, bu adamlar əgər doğrudan da bu hökumət, bu hakimiyyət doğrudan da dövlət hakimiyyətdirsə, sən əgər polissənsə, bir yerə gedirsənsə, kimisi həbs eləməyə, adam balası kimi ki, niyə maska taxırsan? Niyə gözümdən başqa sənin heç anı görəmir? Mən başa düşürəm ki, terrorist alından gedirsən. Hara gedirsən ki, sən maskalanırsan, bir dənə gözümdən başqa açıq yer qalmır. Deməli, sən bilirsən ki, düz eləmirsən. Ona görə də maska taxırsan ki, səni tanımasınlar. Səni bilməsinlər sənin kim olduğunu. Məsələ budur. Və ən əsası, mən bugün, məsələn, Azərbaycanda açıq mübarizə aparan adamlara, yəni yenə deyirəm ki, bu hakimiyyətlə açıq oynamaq olmaz. Ona görə ki, bu nə qanun tanıyır, nə hökumət tanıyır, nə siyasət tanıyır, heç nə. Bunun üçün bir yol var. Bunun haqqına dəymək olmaz. Bu hakimiyyətdə olmalıdır. Sən aşağıda olmalısan. Və bu deyir ki, bu fakt açıqdır. Bu hakimiyyət deyir ki, mən hakimiyyətdə olmalıyam, bu dövlət mən idarə eləməliyəm, mən nə deyirəm, onu eləməlisən. Əks təqdirdə ya səni tutacağım, ya da ölkədən qaçıb gedəcəksən. Başqa variant qoymur. Yəni, ay sən get siyasi partiyaya yarat filan zat bu deyil. Görürsən, gözümüzün qabağında gözü çıxmış qardaşı görürük də. Biz, məsələn, deyək ki, cəbhə, əvvəllərdə müsavat, bunlar bu böyük bir döyüş yolu keçmiş bu partiyada olan insanlar hansı zülmdür? Onların hər birini siz hər kənddə, hər şəhərdə Allaha şükür hamımız tanıyırıq və yeri gələndə onlardan kənar qaçmışıq ki, birdən elə bilərlər mən də cəbhəçiyəm. Yəni mən o nöqteyi nəzərdən deyirəm ki, biz artıq mən elə düşünürəm ki, hər kənddə, hər şəhərdə, hər rayonda, mən bunu hələ bir inanın mənə bu kanal təzə açılanda demişəm ki, bu hökumətlə, bu indiki hakimiyyətdə olan insanlarla, qanunla, filanla, ay məsələn deyək ki, ay filan şey var, gedib filan yerə şikayət eləmək belə söhbət yoxdur. Bu söhbət yığışdırılıb mən Bakıda olanda 2005-ci ildə. 2005-ci ilə kimi dostlar, harasa nəsə bir yazırdı, nəsə bir göndərirdi, nəsə şey edirdi, bağırdılar. İlham Əliyev 2003-də hakimiyyətə gəldi və 2005-dən bütün bunların hamısına tüpürdülər. Dedilər, heç bir mətbuata cavab verilmir, heç kimin şikayətinə baxılmır və ki, bu adamlara arasında ümidsizlik toxumu səpmək lazımdır. Ki, bu insanlar əllərini hər yerdən üzsünlər, ya bu ölkədən çıxsınlar, getsinlər, ya da nökər olduqlarını boyunlarına alıb, başlarını aşağı salıb nökərçilik eləsinlər. Başqa variant qoymadı.